Bu gün mən sizlərə 5-ci sinif ingilis dili bölmə 4 D variantının izahını verəcəyəm. Gəlin dərslə yaxından tanış olaq. Unit 4 What we eat and drink D variantı Time for a picnic. Bölmə 4 Biz nə yeyib, nə içirik? D variantında gəzinti vaxtı üçün. Gəzinti üçün Deməli burada food, qidalar haqqında öyrənəcəyik, qrammatikada isə using some in questions, samla başlanan bəzi ism istifadə edilən suallar haqqında danışacağıq. Çalışma 1-ə baxaq. Look at the picture and answer the question. Şəkila baxın və suallara cavab verin. What who do you see in the picture? Siz şəkildə kimi görürsünüz? Cavab verə bilərik, we see E, a family in the picture biz şəkildə ailə görürük they are in the picnic onlar e, piknikdə gəzintidədirlər where are they artıq bu sualın cavabını vermiş oldu onlar hardadılar gəzintidə burada e, deməli nömrələr veriblər nömrələrə uyğun olaraq sözləri deyək və sonra e, digər çalışmalarımıza baxaq birinci şəkil rak халча 2-ci şəkil rolls ruletlər 3-cü şəkil cheese pendir 4 bread çörək oranges juice portağal şirəsi 5 6 salt duz 7 grape üzüm 8 lemon cake limon tortu 9 salad salat 10-cu apples almalar 11 watermelon garbage, 12 basket, səbət. İndi 2 nömrəli çalışmaya baxırıq. Match the words to the numbers, then listen and check your answer. Əli e, artıq bunu demiş olduq və nömrələrə uyğun olaraq da sözləri yoxlayaq. Qulağ asın və yoxluyun. Salt, duz uyğun gəldi 6-cı şəkildə. Rolls, ruletlər uyğun gəldi 2-ci şəkildə. Orange juice, portağal şirəsi uyğun gəldi 5-ci şəkildə. Apples almalar uyğun gəldi 10-cu şəkllə. E, basket səbət uyğun gəldi 12-ci şəkllə. Cheese pendir uyğun oldu 3-cü şəkil. Salad salat 9-cu şəkil. Grapes üzümlər 7-ci şəkil. Watermelon qarpız 11-ci şəkil. E, bread çörək çörək 4-cü şəkllə uyğun gəldi. Raq Xalça 1-ci şəkila uyğundur. Lemon cake, limon tortu 8-ci şəkila uyğun oldu. Çalışma 3-ə baxırıq. Listen to the conversation. 30 students. Match the children to the picture of the food ring they have. One picture is extra. Deməli, də gör 32-ci söhbətə qulaq asın və ordakı uşaqların, şəkildəki uşaqların qidalarını, içkiləri Hansılarının hansı içkisi qidası var? Biri fərqlidir. Əlavədir. Baxaq. Əvvəlcə e, gəlin söhbətə qulaq asaq. Ondan sonra isə 3 e, və 4-cü çalışmalarda e, bunların əsasında çalışmalara baxarıq. Sara Turner. Let's have lunch. Gəlin gedək, qəlyanaltı edək. Look Ba, we have a lot of food on the picnic rug. Bizim gəzinti halçamızın üstündə çoxlu qidalarımız var. Yahya, what would you like to have? Yahya, sən nə istəyirsən? Digərnə baxaq. Yahya cavab verir. All please, roulette zəhmət olmasa. What is there in it? Onun içində nə var? Is there any meat? Roulettein içində ət var? Sara Turner cavab verir. No, there isn't. There is some cheese and greens. Xeyir, yoxdur. Onun içərisində pendir və göyərti var. Try it. It is delicious. Yoxla, çox dadlıdır. Yaya deyir. Okay, can I have one please? Yaxşı. Mən birini də ala bilərəm? Hey, you are. Buyur. Shams cavab verir. Mrs Turner. Xanım Turner. Sara cavab verir. Yes, Shams. Bəli, Shams. Can I have some grapes please? Zəhmət olmasa mənə bir, bir neçə üzüm verə bilərsiniz? Of course. Əlbəttə ki. Thanks, I love them. Təşəkkürlər, mən onu sevirəm. 3. Muratla Sara, Sara törnə söhbət edir. Murat, what would you like to eat? Murat, sən nə yeməy xoşlayırsan? I'm not hungry. Can I have some water please? Mən acı deyiləm. Zəhmət olmasa mənə bir qədər su verə bilərsiniz? Sara Jafar: I'm afraid not, but don't have any water. We don't have any water. Would you like to have some orange juice? Qorxuram. Təəssüf edirəm, bizim suyumuz yoxdur. E, bir qədər portağal şirəsi istəyirsən? Yes, please. Bəli, zəhmət olmasa. What is there in the basket? Lila deyir. Səbətdə nə var? Are there any cookies? Şirniyat var? Try my orange cake. It is delicious. Mənim e, portağallı tortumu e, yoxla. O dadlıdır. Okay, can you give me some? Yaxşı, sən mənə bir qədər ondan verə bilərsən? Hey, you are. Buyur. Shams, can you pass me the salt please? I need some salt for my salad. Shams, zəhmət olmasa mənə duzu ötürə bilərsən? Mənim saladım Duza ehtiyacı var salatımın. Here, buyur. Thank you. Təşəkkürlər. Deməli, burada diqqət yetirəcəyimiz biz əslində qeyd etmişik ki, e, deməli, e, sam e, sual cümlələrdə işlədilmir. Təsdiq cümlələrində işlədilir. Ancaq xahişdir, istəkdir, arzudur e, bu cümlələrdə e, sual olduğuna baxmayaraq e, və burada sam işlədilir. Məsələn, qeyd edilib Murad 3-cü e, dialoqa baxanda Murad what would you like to have? Murad sən nə istəyirsən? Artıq burada istəkdir. İstək olduğuna görə would ilə verilir sual. Murad isə cavab verir ki, can I have some water please? Zəhmət olmasa mənə bir qədər su verə bilərsiniz. Yenə arzu, istəkdir və can ilə başlayır. Sual olduğuna baxmayaraq sam işlədilir. E, Sara tərəfə cavab verir. Would you like to have some orange juice? Sən bir qədər portağal şirəsi istəyirsən? Və burada da yenə də arzu, istək olduğu üçün would ilə başlayır sual. Sual olduğuna baxmayaraq sam işlədilir. Deməli, əslində sam təsliq cümlələrdə işlədilir. Ancaq xahiş, əmr, istək, arzu bildirən sual cümlələri olsa belə sam işlədilir və bu zaman həmin sual would ilə başlayır və ya can ilə başlayır ə e, would təklifdir, təklif bildirir. Yəni sən soruşursan, can i isə sənin istədiyinidir. Ar sənin istədiyini soruşursan ki, məsələn, mənə e, bir qədər su verə bilərsən, o zaman can-dan başlayır. Would isə təklif mənasında. İndi qaydaq dərsimizə 3-cü çalışmaya baxırıq. Listen to the conversation Matsy Children qulaq asaq və o hansı uyğundur deyək. Deməli Yahya istədi rolls, rulet bu uyğun gəldi. F variantı. Şəms istədi grapes, üzüm C variantına uyğun gəldi. Murad istədi e, Murad əslində su istədi, su yox idi, meyvə şirəsi verdilər, portağal şirəsi. Ona görə D variantı uyğun gəldi. Leyla istədi orange cake, portağal tortu O da E variantına uyğundur. Jack isə salt salatı üçün duz istədi. Bu isə B variantına uyğun gəldi. Deməli burada fərqli olan A variantı idi. İndi digər çalışmaya baxaq. E, çalışma 4-ə baxırıq. Listen to the conversation again and complete the sentences. Söhbətə yenidən qulağ asın və cümlələri tamamlayın. Söhbət birdə Yahya, what would you like. Burada like sözü işlədiləcək. Like. What uh, would you like? What would you would you like to have? Sən nə istəyirsən? Composition 2-də uh, I have some grapes, please. Artıq istəyin uh, olduğuna görə can I have? İkincidə can olacaq. Can I have some grapes, please? Zəhmət olmasa mənə bir neçə üzüm verə bilərsiniz? Conversation 3, söhbət 3-də I am afraid not. Qorxuram ki yoxdur, yəni təəssüf edirəm. Burada afraid söz olacaq. afraid uh, We don't have any water. Bizim suyumuz yoxdur. Conversation 4, söhbət 4-də Okay, can you give me? Artıq can e, istək sual cümləsi olduğuna görə burada samı işlədirik. Can you give me some? Sən mənə bir qədər verə bilərsən? Burada isə yenə də, eee, istək cümləsidir. You pass me the salt. Sən mənə zəhmət olmasa duzu ötürə bilərsən. Və e, sual cümləsi olduğuna görə, istək olduğuna görə can ilə yazırıq. Digər çalışmaya səhifəyə baxaq. Burada da qrammatikamızı veriblər. We can use some in questions to ask for something. Biz e, kimdən-sə nə isə xahiş etdikdə, sam suallarında samdan istifadə edirik. Məsələn, Can I have some tea, please? Zəhmət olmasa mənə çay verə bilərsiniz. Can I have some oranges, please? Zəhmət olmasa mənə bir neçə portağal verə bilərsiniz. We use would you like to offer something. Biz would you like is ifadəsini sən istəyirsənmi, xoşlayırsanma ifadəsini təklif verərkən istifadə edirik. Məsələn, would you like some tea? Sən çay xoşlayırsan, istəyirsən. Would you like to eat some salad? Bir qədər salat yemək istəyirsən. Yenə də 5 nömrəli çalışmada buna uyğun olaraq tamamlayırıq. Would you like some oranges? Məsələn bu formada. 1-ci də I have some cake please. Mən bir qədər e, tort istəyirəm. O zaman bu artıq istək olduğu üçün burada can-dan istifadə edəcəyik. Mən sadəcə e, baş hərflərini yazacam. Can uyğun söz çox olarsa baş hərflərini yazacam. İkincisi də you pass me some bread. Sən mənə e, bir qədər çörək ötürə bilərsən. Yenə də istək olduğuna görə yenə də can-dan istifadə edəcəyik. Üçüncü I am Not there isn't any rice. Mən təəssüf edirəm, düyü yoxdur. I am afraid. Yenə də afraid olacaq burada. E, digər e, formasına baxaq dördüncüyə. Dördüncüdə what would you like to eat? E, sən nə yemək istəyirsən? Artıq burada tə, e, istədiyini soruşur, ona görə would olacaq burada wood 5-ci də I have some tea please. Can I have some tea? Can işlədiləcək. Mənə bir qədər çay verə bilərsiniz? I'm afraid not. 6-cı ilə 3-cü çalışmada yerləri burada 3-cüdə afraid yazılmayıb, burada isə not yazılmamışdı. Yerləri dəyişilib. Digər çalışmamıza baxırıq. 6 nömrəli çalışmada Read the conversation between Yahya and Shams, put the sentences in the right order. They listen and check your answer. Əgə, e, qulaq asaq, uyğunlaşdıraq, sadəcə elə burada diqqətlə e, e, baxsaq, uzlaşdıra bilərik. E, deməli, 6 nömrəli çalışmada birinci cümlələri oxuyub tərcümə edirəm. Ondan sonra Ə, e, digi hansı uyğundusa uzlaşdıraq. Hmm, Can I have some orange juice, please? Zəhmət olmasa mənə bir qədər portağal şirəsi verə bilərsiniz? B variantında deyir, What about water? Su haqqında nə deyə bilərsən? What would you what would you like to drink some? Sən bir qədər içmək istəməzsən? İstəyirsən? Yes, please. Bəli, zəhmət olmasa. Yahya, yeah, what would you like to drink? Yahya, yeah, nə içmək istəyirsən? I'm afraid not. We don't have any orange juice. Mənim Təəssüf edirəm, bizim portağal şirəniz yoxdur. Deməli, diqqət yetirsək, birinci olacaq D variantı, birinci olacaq D variantı. Yahya, "What would you like to drink?" Yahya, sən nə içmək istəyirsən? Yahya cavab verəcək. A variantı. Sən içmək istəyirsən, daha dəqiqsə. E sonra olacaq A variantı. Deyir, hm, can I have some orange juice, please? Zəhmət olmasa mənə portağal şirəsi verə bilərsiniz? Cavab verilir. I'm afraid not. We don't have any orange juice. Təəssüf edirəm, bizim e, portağal şirəmiz yoxdur. E variantı uyğun gəldi üçüncüyə. Sonra cavab verir. What about water? Su haqqında nə deyə bilərsiniz? Yəni su var. Would you like to drink some? E, su var. Siz e, su içmək istəyirsiniz? Sonra isə 5-ci isə C variantı uyğun gəldi. Yes, please. Bəli, zəhmət olmasa. Və 7 nömrəli çalışma isə artıq role play, rol oyunudur. Act as situation, imagine that you are in the forest for a picnic. Ask and answer question. Then swap the roles. Təsəvvür edin ki, bir meşədə gəzintidəsiniz, birinə soruşub digərləri sual-cavab edirsiniz və rolu oyun oynayırsınız. Məsələn, student A, student B. Şagird A, şagird B. You have a lot of food in your basket. Sənin səbətində çoxlu qidaların var. Digər şagird isə you are hungry but you don't have any food. Sən də acsın və sənin də yeməyə heç nə yoxdur. Su aşağıda verilmiş suallardan istifadə edərək dialoq qura bilərsiniz. Məsələn, What would you like to have? Sənin yeməyə nə istəyirsən var? Və ya cavab Can I have some? Nəsə bir hansısa qidanın adını deyib, please zəhmət olmasa mənə nə bilim nəsə verə bilərsiniz. Çaymı, kofemi? yemək üçün nə bilim üzüm mü və s. heyar buyurun. E, mistake direktor, e, səhv detektoru, find grammar mistake, qrammatik səhfləri tapırıq. Baxaq. Can I have any orange juice please? Biz qeyd etdik ki, əslində sual cümlələrində sam işlədilmir, ancaq burada can ilə başladığına görə, istək bildirdiyinə görə any yox, sam işlədilməlidir. Burada olmalı idi sam. 2-ci sualda would you like to eat any bananas? E, would ilə başlanan suallar təklif olduğuna görə any yox, any-nin yerinə e, orada some yazacağıq. Sadəcə orada yer olmadığına görə mən qarşısında yazdım. Olacaq what would you like to eat some bananas? 3-cü e, də can i have some rolls please? E, zəhmət olmasa mənə Can I have some rolls please? Zəhmət olmasa mənə, eee, nə deyir? Rulət verə bilərsiniz? Burada can have I yox, I have. Have-i silib, have I-dan sonra yazmalıyıq. Can I have. Sadəcə burada yerləri dəyişiktir. 4-cüdə isə would do you like some apples? Would do you like? Would you like? Burada do artıqdır. Eee, deməli Səflərimiz bunlar idi. Bu formada düzəldib yazacaqsınız. Bu günlük dərsimizdə bu qədər. Sağ olun. Növbəti dərslərdə görüşənədək.